Hörmətli vətəndaşlıq, işimizə davamlaşdırırıq. Bugün çistak iş kimi 19. yıl, 12. ayın 19. günü həbdiqə pəşəmbə. Liksiyen ayədi toxtu qoyub, bu bətki üç işimdən səbəbi, bu bəzidi 3 bət bulub gedidu, bəzi 4 bət bulub gedidu. O vaxtıdır mən bunu liksiyə qılıb sözləsəm, bir liksiyənin uzun qısqılığını ölçəyəmək qalıdıkən mən vətəndaşım. Və hazır işki bətlik liksiyəni bir liksiyə qılıb sözləsəm, bunun ölçümünü ölçəyəliydikən mən. Əgər 3-cü bətki, 4-cü bətki çıxıb gelsə, minin kompüterimdə qovanı var, kamerada qobul qılığa vaxtıda yakı uzun, yakı bət qısqa bulub qılıb, ahırlaşdırmayla davamını 3-3-2 doğru gelirdikən, şuna mən bunu hazır A bətini qoydum, tüyüdü. Əndi onun davamı sübsidir. İkinci bətini başlayayım mən. Bu ikinci liksiyə bulur. Ya dördüncü liksiyə bulur, hörmətli vətəndaşım. Doğru düşünüm. Yuxarıda nə dedik? İşki mən ikinci illik Tibet siyaset qanunları yəsin. Tılıq eylən qan. Dalai Lama və onun vəkilləri. Digər sözdüm başqa. Bu, yeni qanun layihəyə Tibetlərin məmuriyyət mərkizi və onun vəkilləri deyən siyasi ibarə kirgizildi. Onların həmisi cüngü ilə sözləşəliyən tərəflə qatarıqı kirgizildi. Qanun layihəyə yanımında qezildi. Dövlət məclisinin fikirdimında qesablandı. Tibet Məmuriyyət Mərkizi Yərşari Tibetləri kəlgüsünün qanunluq vəkili işgəlliyini əksətdürüdü. Sərgərdan Tibetlərinin Washingtonda qurğan Tibet şanısı Dalai Lama və Tibet Məmuriyyət Mərkizinin vəkillik orqanıdır. Dövlət Məclisinin fikirli yəni mündaq hesablandı. Sərgərdən bu sərgərdən Tibetlə yol qoyub atqan demokratiya. Yər şəhərdə başqa rayonlarını və başqa ilgili qoqaqlıq qorub bulanı ölgü bilən təminlidir. Bunun başqa qanunları yədə yenə Tibet, Çinxay, İgizlikidə, Moit Qoqdaş, Amerika şirkətlərlə Tibetdə məşğulat elib verişi, Tibet Məmuriyyət Mərkizini qollaş, Sərgərdən Tibetləni qollaş, almaşdıraş, türləri qatarlıq cəhətlərdə təfsili belgilimələ qırgızıldı. Cüngonən kişilik oqaq şırıqı izcil kömül bölüb gelib atqan Cümhuriyyət Cilə Partisinin əzası və Avam Palata əzası Cüngo Komitetinin ortaq rəisi Kürisimit 2019-cu illik Tibet siyasi və qollaş qanun layihəsinə imza qoyğuçuların bir qismidir. Chris Smith guvahlıq veriş yığınında mündaq görsək. 2022-ci illik Tibet siyaset qanunu imzalanğan 17 yıldan beri Tibetçi kişilik hüquq, dini itiqad erkinliyi və mühit asraş əhval özlüksəz yamanlı şirkət. O mündaq görsən, 2019-cu ili Tibet siyasət və qollaş qanunu layihəsi, 2018-ci Tibet bərabər seyli səyahat qanunu Beycin şunəsini aşqarlab görsətdi ki, Tibetlə demokratiya və ərkillikdən bəhrimən buluş hüquqa iqə. Onların təqdiri və köməl biləş və onların mədəniyyət baylığı Amerikanın strategiyilik mənfəətiqə mənsibdə. Avam Palatası maqullığandəki Kinaş Palatası mühakimə qılıb bu qanunla yəni maqullışı gərək. Onandəki Naxsarayqa Prezident Trumpın imza qoyuşu o yolunudur. Muş ayının 5-də Avam Palatası da Uyğur kişilik hüquq və siyasət qanunlayəsi yuqqırı avaz ilə maqullandı. Kinaş Palatası 9-cu ayının 5-ci düşündə qanunlayıya maqulluqa. Nusqa oxşaş bulmaqallıqdır. Kinaş Palatası və Palatasının qanunlayıyasını, qanunlayıya nusqısını muhakimə qilişi, avaz birişi, andın Prezident Trump-ı yollışı gərək. Bu, Uyğurla doğrusu imzalanan qanunlayıyanın iştərtib.
11. ayının ahire geldiğinde Prezident Trump, yani 11. ayının 27. günü Prezident Trump işte palata karşı avasız makulluğa sen kankşede kokak demokratiya kanunlar yelsiye imza koyup resmi kanun kaylandır. Cüngü hükümeti narazı bulup işki işlerimize kopallık ile aralaştıydı. Biz Yakup Bey'in tercümanını sile okup bilip kili vatattık vatandaşım ve Ziyad Tüpeyli ciddi iş biz iki katı mı, üç katı mı liksiyada kaldırıp koyduk. Hazır olsa ya ki bir kısım ya ki iki kısım. Yakup Bey'in tercümanı Engliyelik tarihçi Charles Bolger yazan kitapta iki parça liksiyada okup enin kendi muhakeme kılımız.